Bismillahirrahmanirrahim. Deməli, təxmini 11-ci əsrə aid olan bir məsciddəyik. Deməli, burada belə bir maraqlı bir şey var. Mehrab və minbər çöldədir. Əvvəllər cəmaat bura yığışarmış və burada xütbə verilərmiş və imam da həmin o yerdə durub xütbə verərmiş. Hər zaman buradan elə bir su axır. Çox soyuq sudur. Qeyd edim ki, bu camimiz deməli Kapadokya ərazisindədir. Caminin adı Taşkın Paşa camisidir. Çox maraqlı bir yerdir, çox qədim və təxmini 11-ci əsrə dediyim kimi 11-ci əsrdə tikilmiş bir yerdir. Əvvəl dediyim kimi imam buradan çıxarmış və buradan çıxıb burada xütbə deyərdir və insanlar da burada toplaşarmış. Bu da məscidin içidir. Divarları həddən artıq qalın və həddən artıq soyuqdur burada. Yəni burada yay ayında belə hər zaman məscidin içi soyuq olaraq qalır.